Bütün ölkədə 16 iyul tarixində saat 11-dən etibarən məktəbqədər təhsil müəssisələrinə qəbul qeydiyyat prosesi başlayır. Baxçaya yazılma prosesi 19 Bakıdan Bakı istisna olmaqla Respublikanın digər rayon və şəhərlərində və Naxçıvan Muxtar Respublikasında ayın 19-unda başlayacaq proses. Burada bir haşiyə çıxım ki, biz bu il ilk dəfə olaraq Naxçıvan Muxtar Respublikasındakı dövlət məktəbqədər təhsil müəssisələri artıq bizim ümumi məlumat bazasına inteqrasiya olunubdur. Ancaq burada xırda nüans var. Yəqin ki, bizim həmkarlar yaxın günlərdə bunu ictimaiyyətə daha geniş açıqlama verəcəklər. 19 iyulda qeydiyyat iki hissədən ibarətdir. Bu nə ilə əlaqədərdir? Bu, uşaqların təvəllüdü ilə əlaqədərdir. Yəni, sistemdə yüklənmə olmasın deyə, vətəndaşların daha yaxşı xidmət göstərilsin deyə, sistem 19 iyulda açılanda saat 11-də 18 və 19-cu il təvəllüdlü uşaqların yəni, baxça seçimi olacaq. Saat 15:00-da isə 20, 21, 22, 23-cü il təvəllüdlü uşaqlarını müvafiq dövlət baxçalarına növbəyə yaza bilərlər. Və onu da qeyd edeyim ki, növbələr bir şəxs üç fərqli baxçada qeydiyyata, yəni növbəyə yazıla bilər.